Salam dostlar, hər birinizi xoş gördük. Bu günləri yepyeni video ilə qarşınızdayam. Bu günləri yeni bir bölümə başlayırıq. Bu bölümdə deməli nə olacaq? Təsadüfi bir adam seçirik və gün ərzində onun dediyi hər şeyi edirik. Amma bir şərtimiz var. Əlimizdə bir qəpik olacaq və bu qəpiyə uyğun olaraq onun dediyi reallaşacaq və ya reallaşmayacaq. Deməli qəpiyə atacağıq. Qəpiyin bir üzünü seçəcəyik və onun seçdiyi üz düşsə gün ərzində onun dediyi hər şeyi edirik. Nəsə çox uzatmayaq. Videonun gedişatında hər şeyi biləcəksiniz. Gedirik indi o şanslı adamı tapmağa. Deməli belə, tanımadığımız adamlar var. Salam. Salam uşaqlar. Bu günlər boş söz hansınızsa? Yox, şans qaçdı. Bu universitetimizin operatorları uşaqlar. Salam uşaqlar, bu gün hansınızsa boş söz? Hamınızdır. Çox məyusam, çox məyusam. Bilmirlər hələ onlar nə gözləyir. Söz söhbət. Salam uşaqlar, bu gün hansınızsa boş söz? Sən yox, sən boşsan. Bu günləri sənin taleyin həll olur. Bu günləri böyük bir şey qazanacaqsın. Bütün gün boşsan bu gün. Bu günləri bizlə sən, istədiyin hər şey olacaq bu gün. Bu video çəkirəm YouTube-a. Gün ərzində istədiyin hər şey eləyirik, amma bir şərtimiz var. Qəpiyə atacaq. Qəpiyin hansı tərəfini seçsən, əgər o tərəfi düşsə qalibsən sən. Getdi. Burada durduq yerdə gördün. Deməli heç bir şey yoxdur. Burada bir dənə işim var, burada onu həll eləyək. Nə işin? Bağ evinin işıqları var. Həll eləyək. Bağ evinin işıqlarını udma şansı görək içindədir ya yox. Bəlkə ola bilsin, biz alır hər şey. Gələ bir dənə otaq tapaq, sən işvəl eləyək birinci. Yoxsa vacibdir bu dəqiqə. Gəl. Deməli gəlmişik elçinin işıqlarını sifariş eləyir, sonra da isim fikirləş. Bax, gün ərzində istədiyin hər şey olacaq. Onu sən birazdan başqa oynatacağam yəni. Bax, elçi elə bir səhifə tanıyıram. Hər şey günəş enerjisini işləyir, çeşidləri çoxdur. Bunlar yaşayır. Video var burada, videoya baxaq. Bax, həm dekorativ işıq var. Bax, belə işıqlar nə lazımdır? Alarıq, bu dekorativlərdən də alarıq. Bunlar da işıqlandırma var. Hə, hamısı günəşin işləyir burada, nə varsa hamısı. Bir dəfəlik bağ evinizə sifariş eləyirik də. Belə qoşula bilir yoxsa? Yox, bunlar ümumiyyətlən istifadə elədiyim qədər hamısı rahat. Yəni, ustaya zara ehtiyac yoxdur, plusda görsünə qədər qabağa sanırım. İndi zakaz eləyəcək hamısı. Nə idi səhifənin adı? Solar Tazdır səhifənin adı, indi girək saytlarına. Saytı da var. Saytdan sifariş edirsən də, şey rahat. Yaxşı, gəl indi seçim eləyək bir dənə tez. İndi bunlar hamısı sənli idi? Hamısı mənli. Diyanə, hələ mənli dör, hələ sifariş eləyəcək. Əgər qəpi bəxtəvə düşsə, əziyyətsiz quraşdırma. 100% qarant. Bundan istəyirdim. Qiymətlər də yaxşıdır. Qiymətlər zordur. Endirimdir. Yox, endirim olur, endirim olur. Arada tez-tez endirim eləyir. Zakaz eləyək bunu. Hədi hələ bunu demişdim. Bir dənə bundan səbətə əlavə elədik. Bax, kamera kimidir, bu zor. Bundan istəyirsiniz, yəqin ki, ehtiyac olacaq. Ha, bu da olar. Oturmağa yəqin ki, yer var da bağ. Onun ətrafına belə bir şey eləyə bilərsiniz. Yoxsa bağ nəyə lazım? İndi bilmirəm, hesab sənə çıxacaq ya yox, hesab sənə çıxsa da bunları özüm artıq cibimdən verəcəm. Daş formalı işıqlar. Hamısı qəşəkdir, qardaş. Deyən məşəl də verək. Böyüsü yoxsa balacası? Balacası. Böyüsündən. Niyə böyüyü? Keçir səbətə bir dənə bunlarda sifariş eləyək. Füsur qardaşım, seçdiyi seçəcəklərimizi 2 dənə bundan zakaz eləyirik. 3 dənə də bundan, 1 dənə bundan, 1 dənə bundan. Məşəldən də 4 dənə bəs eləyir də yəqin. Füsur, sifariş eləyirik. Deməli belə, bütün sifarişləri verdik, indi isə keçirik əsas məsələmizə. Qəpik. Mən həmişə yəni. Ya hesabı sən ödəyirsən, ya da hesabı mən ödəyirəm. Hansı tərəf seçirsən? Mənim ödəmək kimi bir ehtimalım yoxdur. Yəni mən şansıma güvənərək və ödəmək güvənərək deyirəm ki, xəritə. Xəritə? Digər tərəfdə mənə qal. Atırıq. Heç nə demək istəyirsən qəpiyə? Üzümü qara eləmə, qəpiyə danışır da dərdləşir qəpiyinə. Mənə gəlsin. Mənə gəlsin. O ödəsin. Can sağlığı. Xeyir olsun işıqlarımız. Buradan papan izləyirsə bizi, yəni ki, mən aldım, Elçin almadı. Növbəti istəyin nədir Elçin? Belə rahat deyirsə, çox pis şeylər gəlir. Yəni, hər şey eləyə bilərsin. Hər şey eləyə bilərsin. Amma yəni yenə dediyimdə nəzərə al ki, qəpikdən asılıdır hər şey. Qəpikdən asılıdır? Hə. Bizə qəpik ataq, onda mən deyim də. Yox, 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 elə şey olmur. Dirən sonra qəpik atırıq. Yəni ürəyim istədiyin yerə gedəcək də. Mən sənə bir dəyə yaxşılıq edim. Aha. Taksiyə pul vermə. Hə. Gəl gedək skuter götür. Skuterə getmək üçün onsa taksiyə ehtiyacımız var. Azından da bir dəfə. Onsa şəhərə düşməli, şəhərə düşəndə də yenə də qəpik atacağıq. Avtobus ya da taksi. Hansını istəsən seçərsən. Skuter? Bəli. İnşallah böyük şeylər işləməz. Yox, sənin gözün yüksəklərə deyil deyə düşür, hə? Əslində olan, əslində qızıl mağaza sazada girir. Getdik skuter sürməyə, amma ondan əvvəl avtobusla gedirik yoxsa taksi ilə? Hansı tərəf, xəritə yoxsa? Xəritə, taksi. Bizdə... Bu dəfə şans mənə güldü. Avtobusla gedirik, əzab çək biraz. Avtobusla gedirik, avtobusla, avtobusla, min avtobusla. Min tez elə. İstidir, istidir. Sağ ol.
Bir, avtobusdayıq, gedirik hal-hazırda skuter sürməyə. Birdən qəpik başqa tərəf düşündə. Skuter sürməyəcək, xəbərin var. Sürəcək. İnanırsa. Amma mən atacağam. Yo, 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 yo. Yəni püşk atmam mən eləyim, çünki mən öz şansıma güvənirəm. Yo, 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 yo. Ola bilər. Saat neçədir? Saat elə 1-in yarısıdır. Saat 6-ya, 7-yə qədər səndən bir yerdəyik. Gedirik indi sən skuter götürmə. Əslində ucuz yer bilirəm, ora aparacam. Burada mənim bildiyim yerə gedək, yoxsa sənkinə? Mən bildiyim yer. Elçin deməyə gətirirəm, özəm şey gəldim yerə. Nə belə zadıyır, sən like-sa deyəsinlər. Sağ ol, skuter nə qədər istəyirsən. Salam abi, necəsin? Necəsin abi, nə var, nə yox? Bu günləri oyun oynayırıq, oyunun qalibi də Elçindir. Ona görə skuter götürdük, iki rəhə zəhmət olmasa bizə skuter. O internet klubda oraya aradı, nəsvalaşdı. Qiymətə mənim kimiddə düzdür, 5 manatdır. Sür, əla. Sür, verim hə, bir nə, bax elə. Evet, burada müqavilədir, özün bilirsən. Hə, onu soxmuşam burada. Müqavilədir, çox qəşə imzamı. Sağ ol abi, biz inşallah bir də gələcək axşam gedək skuterları götürək. Bir də ki, abi, sürət işini neyiniyək? Gedir də yenə 30-a qədər sıxa bilirik rahat. Maksimal sürət 30-dur. Pol müzariyyət qaynan 40-45 km gedir. 3 sürət rejimi var. Hə, burada kropka ilə dəyişə bilsən, rahat. Hə, dəyişə bilir. İşığı da bir yerəm var. İşığına bir dənə basırsın. Qalq qolu, qulaq az. Qalq qolu, formuz, təkanla 3 sürətə çatanda üzü gedir. Test edin, buyurun. Gir bir dənə test elə. Yandır da bir, skuter yandı. Hə, yanıqdır. Yətərdir. Əla, əfsədə da nə isəm bunlar? Abi için, biz yetdik, gələcək birazdan. Deməli belə gəzdiyi şəhəri fırlandıq. Yaxşı, növbəti arzun. Növbəti nə istəyirsən, nə eləyək? Yemək zad bunlar primitiv bir şeylər. Oba, adi şeylər. Düşünürsən, nə? Düşünürəm ki, bro, nə bileyim. Həm istəyirəm ki, bu şeydən mənə də bir xeyir qalsın. Yəni, xeyir qalsın. Bank hesabı zala pul zadı yatırın. Yox, ya, kəş mən o mənlikdə, amma yox, ondan istəmirəm. Hə, nə istəyirəm biz? Yəni, pul istəmək biraz ayıb çıxacaq. Yaxşı, nə istəyirsin? Ya, bunun özündən bir dənə götürmək ola bilər. Amma ona da istəmirəm elə bir şey. Qərar ver, bir dənə bir şeyə gedək. Bro, zala yazdıra bilərsən mənim, misal üçün. Ya da nə bileyim, İdman zal bağlıdır. Kompüter, mamüter zar. Kompüter da ola bilər. Dil kursu da ola bilər. Hələ mən tiksim əzə dil kursu da. Gedək də. Dəqiq istəyirsən. Mənim üçün dil kursu da. Doğru da. Çox gözəl. Heç dil kursu da bax. Afmola yaxındır bura. Afmolda var dil kursları, hə? Gedək ora. Gedirdik də gülkü. Gedirdik də gülkü. Yanda yaxşı yadıma sarırsan, eyvə. Gəl. Hansı tərəf? Burad, xəritə. Xəritədən yapışı be. Fırlanma deyə məncə, xəritə düşüb, qoy bir dənə də atıram. Yenə şəkildə. Yenə xəritə. Üçüncü rəv atıram. Üçüncü nə atıram? Yenə xəritə. Bundan sonra xəritə seçdi yoxdur. Rasxoda saldı yeməniyə, mənim pulum azalıram. Yemək az istəsəkdir, dərd yarar. Yaxşı olar. Hə, açsam mən də az olmayı, bırak. Necə? Heç, gedək, gedək, dil kursuna. Niyə saxlatdın bizi? Yemək. Azmısa, ha? Bəyəkdən bizi acıq əslində, yemək əslində kalmanı. Mən səndən... Dönər istəyirsən sən məndən. Dönər yox da, yəni bunu eləyəcəksə, şəhərin ən sayılıb seçilən, ən gözəl, ən nə bilim... Dağlı, güzəliyi zəhəm. Burada dönərçi var da, da yaşı sayılıb seçiləndir. Hə, nə istəyirsən? Amsa püşk atmaq da, yəni oldu, olmadı. Ya səndə olur, belə görürəm ki, hələ ki uduzmamsa, xəbərim var. Yaxşı, yolu stab edəliyək. Bahalı deyəndə elbim pul var üçün. O qədər də lap belə aliqaq yerə girişməyəz, amma oturmaq istədiyim bir iki yer var və... Bir iki yer hətta. Bir iki olmayaz. Şeydir, ucə birazdan ki, şey, yeməyi burada yedik, kofen gedək, orada içək. Ya, hamısı eyni yerdə eləyək. Xəritə yoxsa buram. Xəritə. Hə, Elçin, salam. Salam, hara gedirik, bilsən? Bilirsən, ümumiyyətlə, harayı. Sən yaxşı bir yerə aparım. Malakan qırağı ilə. Ardımıza gəl, hara özü atırsan qabağa, dalımıza gəl. Çox restoran, mestoran deyirdi, Bakıdan kod gedən yeri zadı. Gətirdim deyə sənə, dönər. Dedim deyə sənə, kod gedən yeri aparacaq, dönər. Deməli, dönərimizi yeyirik, sonra yedirik, dil kursun yazılma. Bugün sənin həyatında yaşayacaq. Bugün mən bütün stresimi atmalıyam, bro. Yəni,
əlimə keçdi. Bax o bir anda. Oca qulağıma nəsə gəlir, mənim beynimə nəsə gəlir. Nənim stres atacaq. Yəni stresi atacaq bir yer var. Onu da sənin videolarından görmüşük. Yəni onu da yoxlamaq. O video yoxdur da, arşivdə. Yoxdur. Stresimə gəlsən. Heç ağlıma gəlməmişdi amma. Hə, belə gedərsən problem deyil. O da gəlir. Sabah da zətdə özün vaxtın olsa gedərəm. Vaxt olanda gedərəm, amma gedəcəyəm. Hərdən əminsən, qəpiyi məndədir balaq. Ya dönəri götürüb gəlirəm. Dönəri götürüm av edəyəm. Texnologiya çox inkişaf edir. Şəşək sağ olun. Lavar sən istəmişdin? Bəli. Elvin, day, yey, çəkək. Belə dostlar, dönəri yedik. Mənim yuxum gəlir biraz. Amma hər şey əladır. Gedirik indi dir kursuna. Bəli, bugün də doydum. Həm də olsun, bu günlərdə idi. Deməli, gəldi Afmola, indi kursa yazılacaq. Aşağıdan soruşduq, dedilər 26-cı otağa qalxın. Həm də ki, Instagramdan biraz araşdırdıq. 26 burada düzdür, IMZF. Buyur Elçin. Salam, biz kursa yazılmaq istəyirdik. Dostum, gəl. Aha, zəhmət olmasın. Həyəcanlıq, gəkiz şəhəri. Ürəyim patlayır. Həsər şeydə, kursa zada yazdırım, gəlmə kurs. Salam, hər vaxtınız xeyir olsun. Çəklişin yəqin ki, problemi yoxdur. Salam, salam. Xoş gəlmişsiniz, salam, salam. Biz gəlmişik kursa yazılır dostumuz. Aha, İngilis dili kursuna yazılmaq istəyir. Kursa indi daha ardını özün neçə olur? Deməli, bizim dərslərimiz həftədə 3 dəfə 1 saat şəklində keçirilir. Qrafiklərimiz çox sadədir. Ya həftənin tək günlərini seçə bilərsiniz, 1-3-5. Ya da cüt günləri, 2-ci, 4-cü, 6-cı günlər. Dərs metodikamız ondan ibarətdir ki, biz ortaya qoyduğumuz maraqlı mövzular ətrafında sırf tələbənin ingilisində danışdıra-danışdıra öyrədir. Bir növ tələbədə ingilis dili danışığı vərdişini formalaşdırırıq. Yəni, uzun sözün qısası, biz sırf ingilis dilinin danışığını inkişaf etdiririk. Yəqin ki, bu sizə lazımdır. Məişət üslubunda, əgər hər hansısa bir bəli, işdən məşğulsa, biznes... Xahiş edirəm, dərslərə gəlməyəndə mənə zəng eləyin, zaten qədər belə şeylər olur. Ödəniş şifarədən verib sizə, ödəniş... Ödəniş olub, qardaşlıq var. Aha, indi videonu YouTube-a çəkdiyimizə görə, biz sizə 20% endirim edirik. Doğrudan? Bəli, bəli, 20% endirim edə bilərik. İnşallah ki, sizin kanalınızdan gələn izləyicilər də sizin adınızı çəkdiyi təqdirdə də biz 10% Onda belə eləyək də, daha kakrazı bizə indirim. Aşağıdan Instagramdan sizin əlaqə nömrənizi qeyd edirəm. Mənim adımdan gələnlər də 10% endirim. Olar, mütləq. Fərid bəyin adından gələn... Bəxtim gətirdi bu dəfə. Müştərilərin də bəxti gətirdi. Hə, müştərilərin də bəxti gətirdi, hər tərəfdə alın bəxti gətirdi. Belə, başqa günü falan menecerə yəqin təyin edəcək. Daha ətraflı, daha doğrusu dəqiqləşdirmələr menecerə edəcəksiniz. Biz qısa özət verdim sizə. Yəni, bizim əsas məqsədimiz tələbəyə ingilis dili danışıq öyrətmək və bunu ən qısa zamanda etməkdir, 3 ay müddətinə. Çünki bir ayını mən verəcəm. Əlavə bir ay. İçində 2 ayını yaxşı, 2 ayını mən verəcəm. Görərik inşallah, amma tələbədən də çox şanslıdır. Nə qədər məqsədli olsanız, bir o qədər uğur tez qazanarsınız. Öyrən. Mən tez götürürəm. Tez götürürəm, bütün enerjimi götürdüm bugün. Bütün pulumu götürdüm bugün. İndi istəyir sizi otaqlarımızdan birinə tanış edeyim. Keç, keç, bax, mənə vermə qabağa. Sən dərd keçəcəksən burada. Gəlbəs otaqlarımızda var, bu sadəcə qəyib burada dərsi sizə. Əsas odur ki, belə deyək də, qarşısında savadlı bir müəllim olsun, metodikası güclü və elə olduğu təqdirdə otağın yönləndiyi sözsüz ki, amma Məncərəmiz də var. Məncərə də var. Məncərə də ki, üçün məncərə. Eləmi ki, bu pərdəni bağlayacaqlar buradan ki, sənin fikrin sözdə qalmaz. Bugün neyə sənin gündür? Dördüncü gündən buradasın. Dördüncü gündən başlayabilir, sağ olun. Sağ olun. Təbrik edim. Sağ olun, minnətdarım. Sağ olun. Sonra nə edirik növbəti? Yoruldum, evə gedək də. Stres olun, qardaş. Mən yəni oraya gedmək istəyirəm. Bəyək orada içərdə fikirləşirdim. Görəsən, gedək ya gedməyək. Next station, rage, stress rage room. Hə, belə. Gəldi Elçinin növbəti arzusunu reallaşdırmağa. Elçin yadından çıxsa da mənim yadımdadır. Yenə də qəpik. Hansı tərəf? Xəritə. Yenə xəritə deyir. Mən xəritədə çevirəm. Allahın da olsun. Səndə olan bəxt. Bilirəm, kaş, olsun. Yə, məndə olardı bizə. Elçin daha. Mən neyiniyim? Gəl. Getdi. Keç, keç, keç. Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Belə gəlmişik. Otaqla tanış edeyim mən sizə. Aha olar. Otaqla mən tanışam, sən tanış ol. Mən daima bura gəlirəm. Bu arada buradakı videomu izləməmisinizsə linkini buralara qoyacağam, izləyərsiniz. Stres otağı ilə bağlı mən istəyirsiniz qısaca məlumat verim sizə. 3 fərqli paket var. Paket şəklində seçirsiniz istədiyiniz paketi. Bundan əlavə heç bir ödənişə ehtiyac yoxdur. Vaxt limiti yoxdur. İstəsəz musiqi ilə, istəsəz musiqisiz sindirirsiniz. Rahatlayana qədər burada qalırsınız. Mən də olar. Hansı paket istəyirsən?
axırıncı paketə, ən bahalısan. Yo, deyən paket sat lazım. Seç nə istəyirsən. Okay, özü də seçə bilər. Nə bilim, gözünə görə. Bunlar onsuz olacaq. Hə, yaxşı, butulkalar. 5-10 dəfə butulka. Bunlardan bir ikisini götürərik. Aha, DVD-lərdən. Sonra? Sonra printeri götür. Yaxşı. Printeri də sən xətrinə götür. Yaxşı. Bunda biz hər şey bunları eləyirik. Ora asıb. Hə, onu sındıra bilərik. Başlayaq. Hazırsan, gəl birinci qaydalar falan imzalayaq. Hacı başlayın. Buyurun. Çox sağ olun. Qaydalar çox sadədir. İçəridə bir-birini vurmaq olmaz. Gəlmişim sənin bütün qisasını. 18 yaşdan aşağı girmək olmaz. Ona görə, yəni valideyn icazəsinə nəzarətlə girmək olar. Ona görə də bura ad-soyad, doğum tarixi və imza yazmaq lazımdır. Başım partlayır. Tün günü mənə bayaqdan gəlməyəcəm, stres atıram. Mütləq geyim olmalıdır. Xüsusi qoruyucu vasitələr verəcək sizə. Onlarsız olmaz. Buyurun. Çox sağ olun. Əgər istəyirsiniz, hazırsınızsa mən sizi geyindirim, hazır. Aha, zəhmət olmasa. Mən bu gün geyindim, Elçinə də kombinzon geyindirirlər. Geyinsin, hazırlaşsın. Gəlin, mən sizə kömək edeyim. Zəhmət olmasa. Çıxdım, qaldım burada. Çox iri sən, isə. Maşallah. Kask. Saatınızı çıxardarsınız. Aha, telefonu falan da çıxartma. Sınsa mən ne dör? Sınsa da olar, 5 telefon, 5 telefon. Yoxdur, ya bu olsaydı mənə deyərdi mənə telefon zədə. Hozu sani. Hələ bunda baş bataq. Mən üzümə nəsə taxılı var. Elçin, hazırsan? Bomboş. Aha, burada siqnal var idi. Yadıma gəlir o birisi videoda. Gəldi əsas məsələyə, seçirik. Nə seçirik? Mən bunu seçirəm. Amma ağır deyə baş başa. Buyur Elçin, əsas sənsən. Başlayıram. Başla. Baş əyləncələr. Çox sağ olun, minnətdarıq. Necə bir toxuya bax, başlayaq. Buram başdan ayağa rasot. Bu içində şirza çıxır ya. Yan, yan, kaç. Yan, yan, kaskı tak. Sen nerede? Lezzet alıram. Doğru da. Lezzet alıram. Neyini sen? Hoşbaksın ha bu dakika. Çok ben. Nə bilim, nə deyim, sözüm yoxdur bu uşaq. Yaxşı, bu uşaq. Yerə töküb sındırma da, qardaşım. Bu yana atma da, o yana at. Atıcılıq kursundakı video, bir dənə burdan kadrdan. Bəyəndin? Çox rəhmətlidir. Doğrudan da televizorda sındırmaq istədim amma yenə. Əgər daha üzəyə eləyirsən, paraşütün azarmaz. Olar, üzmək. Nə üzmək var indi? Ay, saat 7-dir. Çox sağ olun bir daha, minnətdaram. Sağ olun, yenə gəlin. İnşallah. İnşallah. Bəyəndin əsas. 100%. Ümid edirəm, əylənə bilmir. Sifətindən bilirəm. Hə, Elçinin növbəti. Növbəti? Hə, fikirləş gör, nə istəyirsən. Deməli, Elçinin növbəti arzusunu yerinə yetirmək üçün gedir. Elçin, saat ucu... Biraz bundan qutaraq, başqa şeylərə bax. Hə, yaxşı. Biraz şey. Gəzmək istəyirəm. Axır ki, sonda. Biz insanım biraz. Belə maraqlı gün oldu əslində. Hə. Son bir arzun qaldı. Son onu da biraz. Düşün, otur, yaxşı-yaxşı düşün. Maşına. Neyim? Maşına. Ha, yox ha. Ev zaten. Maşın götür prakada, nə bilim. Prakada maşın götür, sürə bilsən maşın. Hə? Demək olar. Ben maşın sürə bilmir, deyir ki, prakada mənim üçün maşın götür. Sən sürməm bax. İstənsə təlim maşın götürə bilər. Orada. Hə, təlimçi ilə bir yer. Götürə deyirsən, götürək də. Hani qəpik? Xəritə yoxsa o bir tərəf? Xəritə. Niyə ancaq xəritə deyirsən? Gə bir dəfə də o bir tərəf seç. Yaxşı, o bütün şanslar bunun üstündədir, yala. Gedirik skuterları təhvil verək. Sonra əsas yaxşı rentakardan zaten sürə bilsəydi, vabşin üzrə bir skuter. Rentakar tap, oradan maşın götür. Təlim maşını yaxşı ki, saatlıq götürmək olur, onu sürür. Yanında bir təlimçi olur. Elçin, uzağa getmə, sağa dön. Abi, çox sağ ol, minnətdaram. Skuterları təhvil verdik. Çox sağ olun, əşəyir. İndi gedirik, görüşərik abi, minnətdaram. Çox sağ olun. Əyləndin? Sağ oldun, ənəmlərə. İndi gedirik növbəti arzusunu reallaşdırmağa və son arzusunu reallaşdırmağa. Gedirik maşın sürməyə. Buyur, mənim günüm. Deməli, Elçinin növbəti arzusunu yerinə yetiririk. Maşın sürməyə öyrənir bu günləri. Gəlmiş Adil müəllimin yanına. Adil müəllim, tələbəmizi gətirdik. Mənə deyirdi ki, rentakardan maşın götürək sürək. Sual verdim, maşın sürə bilirsən, dedi yox. Öyrənə sonra inşallah oturaraq. Amma müəllim, mən yəni sürmüşəm maşını bundan əvvəl.
2 il zaten. Çok danlaşım yoktu ama az da olsa sürebilirim. Şimdi öğrenersin. Gör değil. Şimdi yoklayarak ne var ne yok. Adil Məlim, təhvil verirəm sizə. Mən özüm keçirəm arkada, eləşirəm. Keç, eləş. Eşk olsun. Hayatımızı risk atırıq. Deməli, əyləşik sükan arxasına birinci oturacağı tənzimləmək lazımdır. Oturacağı bir dərəcə arxaya eləyirik, bəli. Tormoz pedalını sıxırıq ortadakı. Sol ayaq bizdə avtomat sürətlər qutusunda ümumiyyətcə lazım deyil. Sol ayaq qoyuruq qırağa dincəlir. Tormoz verəndə bizi saxlasın. Bir balaca buradan qabağa eləyirsiniz. Bu hissədən düz durmalıdır arxa. Başımızın arxasındakı mumu qaldırmalı yuxarı. Bir balaca mumu yuxarı qaldıracaq. Verirsiniz. Kəskin tormoz verəndə nəsə bir hadisə olarsa, başımızın arxasındakı bizi tam saxlamalıdır. İndi sükanı düz saxlayın bu cür. Fikir verirsiniz, dizləriniz də, dirsəklər də yara pükülü vəziyyətdədir. İndi kəməri bağlayın, zəhmət olmasa. Həyəcanlıyam bro. Niyə həyəcanlısan? Ya bizim həyəcanlıyam da qardaşım, deyim. Baxırıq indi güzgüyə. Biz güzgüləri elə tənzimləməliyik. Güzgülərdən hardasa 15-20% öz maşımızı görək. Düz baxırsınız, gözünüz ucundan baxanda dediyim hissələri görməliyik ki, ön nöqtələrin sayı az olsun. Artıq işə sala bilərik. Sadəcə açarı sağa vururuq, əlimizi buraxırıq. Tormoz pedalına basın yenə. Keçəcək qaz pedalına. Bir balaca qaz pedalına toxunun. Sükanını da belə tutun görüm. Biz hərəkətə başlaya bilərik. Sol dönmə işığını yandıraq. Güzgüyə baxırıq. Arxadan gələn nəqliyyat vasitəsi yoxdursa yavaş-yavaş biz çıxa bilərik yola. Yəni artıq fikir verirsiniz, baryora yaxınlaşır. Rol düzəldin. Rolu qaytaran düzəldin. Düz sürün getsin. Yaxşı da qardaşım, deyən də bir deyək. Neyim, deyəm, hə? İlkin sürmə həmişə bağlı meydançalarda və yaxud avtomobillərin az olduğu yerlərdə ikinci zərəzəli yollarda olmalıdır. Sükanı düz saxlayın, çox var. Sükanla istifadə edirsiniz. Zolağından çıxırsan, bax, hazırda fikir versən. Zolaq belə yerməyə. Qazı götürün. Biz əslində sağ zolaqda hərəkət eləməliyik. Sağ dönmə işığını yandırın, sağ dönmə işığını qoşun, keçin sağ zolağa. Güzgüyə baxın, gələn yoxsa keçin. Hansı tərəfə keçiriksə, o tərəf dönmə işığı mütləqdir. Birinci sinif kimisi. Həqiqətən birinci sinifdə də bu ilkin sürmə elə düz deyirsiniz. Birinci sinifdə əlifbadan başlayırıq, birinci zolaqda qalmadı. Düzgün təhlükəsizlik üçün ara məsafə saxlamadı, sükandan düzgün istifadə. Bunun hamısı bu cür boş yollarda avtomobillər heç olmayan yollar olsa daha yaxşı olar. İndi qarşımıza fikir verirsiniz, dayanmadan hərəkət qadağandır. Stop nişanı quraşdırılıb, biz onun qarşısında dayanmalıyıq. Əgər stop xətti varsa, stop xəttin yanında, burada stop xətti görmürəm. Ona görə yolun ən yaxşı görsənə hissəsində dayanırıq. Sağa sola baxırıq, yanından gələn avtomobillər. Bəli, tam dayanacaqsan. Burada yox, biraz qabağa. Burada dayanmaq lazımdır. Özə kəskin tormoza ümumiyyətcə ehtiyac yoxdur. Yumşaq basmaq lazımdır tormozu. Baxırıq, heç kim yoxsa sükanı çevirin, gedir sağa. Sağ biriniz olaqa. Çox gec sükanı çevirdiniz, ona görə ikiniz olaqa getir çıxdı. Adil Məlim, sizə neçə bir dərs öyrənməliyik üçün? Belə normal sürməyi normalda 10 saatlıq paketdən başlayırıq. 10 saatlıq götürürük. Hardasa 10 saat məşq eləyəndən sonra onu demək olur ki, götürmə qabiliyyəti nə cürdür. Buyurun Elçin, sizə də öz vizitkamı verirəm. Bütün sosial şəbəkələrdə baxa bilərsiniz. Nə vaxt istəyirsiniz, müraciət eləyin. Sizin üçün də Fərdin adına endirim eləyim də. Yes. Oldu. Fərdin adına gələn bütün tələbələrə endirim olunacaq. Çox sağ olun, çox sağ olun. Artıq sağ olun. İkinci nəfərdir mənə endirim eləyir. Çox sağ olun, əli. Bir dənə buradan dön qayıt baxsınlar, görsünlər sən orada artıq nə cür dönürsən. Əlini bırax oldan, əlini bırax. Axıra kimi yenə dirib saxlama. Qoy biraz getsin. Tormuzu bas. İndi keçir elə. İndi tormuzu bırax. Sükanı fırla bəri. Əldən cəld ol, bəri fırla. Bəri, bəri. O tərəfə şu dilənibdə gedəsi yeri yoxdur. Polunu bəri fırla. Bırax tormuzu, rolu fırla. Əldən cəld ol. İndi qaytar rolu sağa. Qazı bas getdik qabaqda qaça-qaça gələr. Dayan, çox qaçırtmayaq. Bizə lazımdır hələ video çəkən. İndi dalları gedək onu götürək. Bu da videonun sonu dostlar. İnşallah videonu bəyənmisiniz. Kanala abunə olmağı və videonu like eləməyi unutmayın. Elçin, necə gün keçdi bugün? Təbrik edirəm səni. Sağ olun. Adil Məlim, siz də çox sağ olun. Dəvətimi geri çevirmədiniz, gəldiniz. Elçinə dərs keçdiniz. Elçin, bundan sonra gəlirsən, otursan dərslərdə. Dostlar, bu bölümün davamının gəlməyini istəyirsinizsə, kanala aşağıdan abunə olun və komment hissəsində bunu qeyd edin. Öpürəm hamınızı, yeni videolarda görüşənə dək. Hələlik, sağ olun.